Gündəmin müzakirəsi üçün gündəmlə efirdəyik. Hər vaxtınız xeyir. Gündəmin bu saatində olan buraxılışımızda əlbəttə ki, yenə əsas siyasi rolda olan Ermənistan və təxribatlarından danışacaq. O baxımdan ki, Ermənistan yenə öz xislətini göstərdi. Amma bu səfər beynəlxalq platformalarda bunu bütün dünya ictimaiyyəti şahidlik etdi. Belə ki, Ağır Atletika Federasiyasının idmançıları İrəvanda keçirilən turnirə qatılarkən məlumdur ki, iki gündür bu danışılır, təxribat nəticəsində bayrağımızın yandırılmasının şahidi olduq və bu bir çox rəsmlər tərəfindən qınanıldı. Artıq idmançılarımız vətəndədir, vətənə qayıdıblar ötən gecə axşamdan bəri. Belə olan halda bütün gözlər Avropa Ağır Atletika Federasiyasına yönəlmişdi və nəhayət bir reaksiya gəldi. Avropa Federasiyasından bildirildi ki, bayrağın yandırılmasını biz məhz idman oyunlarının bütövlüyünə, ədalətli oyun prinsiplərinə hücum kimi nəzərdən keçilir. Məsələ ilə bağlı komitəyə bütün göstərişlər verilib, hesabat təqdim edilib. Bizə maraqlı olan bir məqam var belə olan halda. Bəs Ermənistanı nə gözləyir? Yəni, Avropa Ağır Atletika Federasiyası hansı qərarları verə bilər? Qınamaq öz yerində. Bəs əməldə biz bunu hansı formada görəcəyik? Məsələ ilə bağlı bizim federasiyadan hansısa bir müraciət daxil olubmu? Son məlumatları öyrənmək üçün bizim bağlantıda qonaqlarımız olacaq, studiya qonağımız olacaq, məsələləri müzakirə etmək üçün hər tərəfli. Belə ki, studiya qonağımız siyasi şərhçi Xəqani Cəfərlidir. Xoş gəlmişsiniz, Xəqani bəy. Və bizi bağlantılarda ekspertlərimiz və mütəxəssislərimiz, rəsmilərimiz gözləyir. Belə ki, bağlantıda bizi Azərbaycan Ağır Atletika Federasiyasının mətbuat xidmətinin rəhbəri Kənan Məstəliyev gözləyir. Kənan bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Kənan bəy, məsələ ilə bağlı iki gündür yetəri qədər danışılır, amma bu məsələdə əgər müzakirə mövzusu Ermənistan və təxribatlarıdırsa, nə qədər danışsaq azdır desə yerinə düşər. Ötən axşam, ötən gecə idmançılarımız artıq vətənə qayıtdılar. Avropa Ağır Atletika Federasiyasından da məsələ ilə bağlı bir reaksiya gəldi qınanılmasına dair, hücum şəklində qiymətləndirilməsinə dair, qiymət verilməsinə dair hətta komitəyə bir hesabat da göndərildiyi bildirildi. Amma bizə maraqlı olan bir məqam var. Bu təxribatla bağlı, bu qlobal oyun prinsiplərinə xələl gətirən məsələ ilə bağlı federasiyamız tərəfindən hansı müraciət daxil olub Avropa tərəfinə? Təşəkkür edirəm, Efra Qoşduzu, öyrə dəvətinizə görə. Biz bu məktub məlumatı, belə demək olsun, mövqeyimizi elə anında bildirdik. Mən qısaca deyim ki, bu hadisə baş verdi, mən də İrəvandaydım. Biz orada ilk bu hadisəni bilən kimi anında tədbirlər görməyə başladıq və Avropa Ağır Atletika Federasiyasına, Dünya Ağır Atletika Federasiyasına birbaşa rəhbərliyinə məlumat bildirdik, etirazımızı yerində də bildirdik və anında ölkəni tərk edəcəyimizə onlara məlumat verdik. Onlar narahat oldular. Avropa Ağır Atletika Federasiyasının prezidenti Antonio Conflitti bizim yanımıza gəldi, yarışı tərk edilməməyimizi istədi. İstədi ki, biz yarışa davam eləyək, hadisədir, biz də bunu pisləyirik, amma qalmağımız yarışa davam elətdirməyimiz yaxşı olardı dedi, amma biz bunu qəbul eləmədik, çünki bayraq təhqir olunmuşdu, yəni bunu heç bir formada qəbul olunur, biz bunu hansısa formada qəbul eləyə bilməzdik. Yerində onu, belə demək olsa, şifayə olaraq bildirdi və eyni zamanda rəsmi şəkildə məktub ünvanlandırıb, e-mail vasitəsilə, onların sosial şəbəkələri vasitəsilə, həm fiziki, həm elektron formada nə lazım bilsə onlara məktub ünvanladıq və eyni zamanda Gənclər İdman Naziri və Milli Olimpiya Komitəsinin birgə bəyanatını da onlara təqdim elədik və tələb etdik ki, bu məsələ reaksiya bildirilsin və o reaksiya da gəlibdir, onlar bildiriblər. Bizdə Avropa Ağır Atletika Federasiyası siyasi qurum saymır, onlar da müəyyən bir yerə qədər bəlkə də reaksiya verə bilər, amma biz bunu yetərli saymırıq, daha ağır, daha böyük reaksiya olmalıdır. Amma mən bildik, belə başa düşürəm ki, bundan artıq ola bilər bilməz, çünki artıq yarış başlayıb, Avropa Çempionatı Ermənistanda davam edir. Bundan sonrası üçün Avropa Ağır Atletika Federasiyasının ancaq edə biləcəyi hansısa digər, məsələn, yeniyetmələr arasında, gənclər arasında və yaxud böyülə arasında hansısa başqa bir yarışlar olarsa, onların yarışları qəbul etmə hüququndan məhrum eləmə ola bilər.
Məlumat verim ki, sizə gələn ilin 2024-cü ilin dünya çempionatının, ağır atlet federasiyası dünya çempionatının Ermənistanda keçirilməsi nəzərdə tutulur. Bu məsələ nəzərdən keçirilə bilərmi Kənan bəy ki, dünya çempionatına ev sahibi alınsın Ermənistandan? Yəni cəza tədbirlərindən biri bu ola bilərmi? Bəli, mən elə bu barədə məlumat verim sizə. Dünya Ağır Atletika Federasiyasının prezidenti Məhəmməd Calut da bizimlə görüşdü orada, gəlmişdi və biz bu barədə etirazımızı ona bildirdik və bu məsələ orada müzakirə olundu. Yəni mən deyə bilərəm ki, bu Ermənistandan dünya çempionatının keçirmə hüququnun alınması hal-hazırda müzakirədədir. Yəni bu qərar necə qəbul olunacaq, alınacaq, alınmayacaq, bu barədə bir hal-hazırda bir qərar yoxdur, bir fikir yoxdur. Amma bu məsələ artıq müzakirə olunmaqdadır. Çünki biz orada çox sərt reaksiya vermişdik. Kənan bəy, bir məsələyə də aydınlıq gətirmək istərdim. Bəli. Qısaca olaraq çox vaxtınızı almaq istəmirəm. Sosial şəbəkələrdə müxtəlif iddialar yayılmışdı ki, bizim idmançılarımızı oteldən çıxmağa imkan vermirdilər, icazə vermirdilər. Məhz bu təxribatdan sonra onların hərəkət etməsinə icazə verilmirdi. Bu nə dərəcədə bəs real məlumatlar, informasiya idi? Tamamilə doğru informasiyadır. Biz gecə bu hadisə baş verəndən sonra Bakı ilə əlaqə saxladıq və burada baş verənləri bildirdi və o dövlətimiz bizim yanımızda olduğunu bildirdi və bizə Bakı İrəvanı tərk eləməsi tövsiyə olundu və dedi ki, ölkə oranı tərk edin. Biz də çox qısa müddət ərzində bilet aldıq. Yəni dövlətimiz bu məsələdə bizə dəstək oldu. Bilet alındı, biz hazır idik. Gecə saat 3-də artıq təyyarə ilə ölkəni tərk eləməyə hazır idik. Yığışdıq, hazır və bildirdik ki, Erməni tərəfinə ki, bizi otelə aeroporta qədər müşayiət eləyin. Yəni bizim qaldığımız oteldən aeroporta qədər maksimum 20 dəqiqəlik yoldur. Yəni əgər o vaxtında çatdırsaydı, biz təyyarə minib gedə bilərdik. Biz dedilər ki, hə, narahat olmayın, çatdıracaq. Sonra müxtəlif bəhanələrlə yox, qalın, sizin təhlükəsizliyi təmin edə bilmirik, müxtəlif bəhanələrlə uzatdılar. Biz yığışıb aşağıda otelin həyətində maşına oturmamızı baxmayaraq bizi aparmadılar. Yəni rəsmən qabağımızı kəsdilər. Müxtəlif bəhanələr, xahişlər, variantlarla gecikdirdilər və biz təyyarəyə bilet aldığımıza baxmayaraq çata bilmədik. Məcburən geri qayıtdıq. Yəni belə demək olarsa bizi qapatdılar otelə. Sonra məcburən səhərə qədər gözlədik, orada müxtəlif nümayəndələr gəldilər, yerli təşkilat komitəsindən və oran Ermənistanın müxtəlif siyasi şəxsləri gəldilər, daha doğrusu qüvvə sistem orqanlarının adamlar gəldilər ki, onlar da xahiş elədilər ki, yaxşı tərk eləməyək, bir nəfərin elədiyinin dövlətə adiyyəti yoxdur, amma bizə verilmiş təhlükəsizlik təminatında bir nəfər və yaxud da ki, 1000 nəfərin fərqi yox idi. Əgər bir adam bayrağı yandırırsa, dövlət başçısının, ölkənin dövlət başçısının olduğu mərasimdə, onun 5 addımlığında fərqi yoxdur Azərbaycan. Olsun başqa bir ölkəndə, hər hansı bir qonağın olduğu ölkənin bayrağı ona 5 addımlığında yandırılırsa və buna qarşı hər hansı bir tədbir görülmürsə, buna imkan verilirsə, eyni zamanda da bunu eləyən adamı qəhrəman kimi təqdim olunursa, yəni bu yol verilməz. Deməli, bunun o tərəfəsi yox idi. Bizim burada qalmağımız mümkün deyildi. Bizi qapatmışdı otelə, biz amma soyuqqanımızı qoruduq. Çünki ümumiyyətlə, dövlət başçımızda, cənab prezident İlham Əliyev də həmişə soyuqqanlı olmağı, adekvat cavab verməyi, reaksiya verməyi bizə hər kəsə tövsiyə edir. Biz ona uyğun olaraq oldu, başa düşdük, Bakı ilə əlaqəmizi pozmadıq. Səhərə qədər gözləyib, artıq sonra da yenə səhər gəldilər ki, siz qərarınızda qərarlısınız, biz dedik ki, bəli, biz ölkəni tərk eləməliyik, biz yarışa qatılmayacağıq. Ondan sonra proseslər başlandı və biz ölkəni tərk elədik. Aydın, Kənan bəy, minnətdarıq. Təşəkkür edirik. Efrimizə qoşularaq bu qədər vacib mövzu ətrafında bəzi reallıqları aydınlaşdırdığınıza görə bizimlə birbaşa bağlantıda Azərbaycan Ağır Atletika Federasiyasının mətbuat xidmətinin rəhbəri Kənan Məstəliyev idi. Biz studiya qonağımıza az sonra bunun siyasi müstəvisində Xəqani bəy sizin fikirlərinizi alacaq, amma indi hüquqi müstəvidə istərdik bir qədər müzakirə aparaq ki, bu cür ortada təxribat varsa, beynəlxalq tribunalardan bu formada, beynəlxalq platformalarda bu formada Ermənistan özünü əks etdirdisə, əslində nə olmalıdır? Yəni idmanda, idman sahəsində bunun hüquqi qiymətləndirməsi nə olmalıydı? Bu yerdə əlavə bir şey xatırlatmaq istərdim ki, məhz bu təxribat baş verdiyi anda sosial
sosial şəbəkələrdə yenidən 2015-ci ildə Azərbaycanda Avropa oyunlarında yaşanan bir hadisə gündəmə gəldi. Ukraynanı təmsil edən erməni əsilli, erməni idmançı medal qazanmışdı və həmin vaxt, belə desə, mükafatlandırma kürsüsünə çıxarkən onun medal Prezident İlham Əliyev tərəfindən medal taxılan zaman belə desə, fitə basıldığını şahid olduq. Daha sonra dövlət başçısı tam da Azərbaycanın maraqlarına uyğun davranaraq hərəkət etdi və belə desək, bu səsküyə bir son qoydu. Daha sonra isə bu hərəkət alqışlarla müşahidə olundu. Kadrlarda da, bəli, siz görürsünüz, kadrlarda da artıq həmin bəhs etdiyimiz məsələ ilə bağlı Ukraynanı təmsil edən erməni idmançını. Bu, Azərbaycanın yanaşmasıdır. Bu, Azərbaycan hökumətinin mövqeyidir. Amma biz Ermənistan tərəfindən tam da elə özlərinə yaraşan formada hərəkət gördük. Düzdür, məsələ ilə bağlı Ermənistan tərəfindən rəsmilərdən qınanılma gəldi. Amma bu hadisə bir daha Ermənistanın nəinki siyasi sferada, istənilən bütün platformalarda beynəlxalq tədbirlərə və beynəlxalq prinsiplərə əməl etməyə hazır olmadığını bir daha sübut etdi. Belə olan halda əlbəttə gündəmə bir məsələ gəlir. Axı, Ermənistan Baş Naziri Aparatı rəhbərliyi tərəfindən imzalanmış formada bir sənəd təqdim edilmişdi Avropa Ağır Atletika Federasiyasına və həmin federasiyaya təqdim edilən sənəddə, imzalanmış sənəddə Ermənistanın bütün öhdəlikləri qeyd edilmişdi Azərbaycanlı idmançılarla rəftarla bağlı və onların həyatlarına təhlükəsizlik zəmanəti verilməsi ilə bağlı. Nə oldu? Bütün sənəddəki öhdəliklər yenə və yenidən pozuldu. Çünki müzakirə mövzusu Ermənistandır. Belə olan halda hüquq müstəvidə Ermənistanın nə gözləməlidir əslində? Bu suala cavab tapmağa çalışacaq. Bunun üçün isə idman hüquqşünası Elcan Həsənli xəttdə bizi gözləyir. Elcan bəy, hər vaxtınız xeyir, salamlayırıq sizi. Salamlayıram mən də sizi. Elcan bəy, artıq qeyd etdim, ortada bir sənəd də vardı. Nəinki beynəlxalq tribunalarda, beynəlxalq platformalarda davranış qaydaları sənədə də qol çəkilmişdi Ermənistan Baş Naziri Aparatı rəhbəri tərəfindən. Ki, orada Azərbaycanlı idmançıların təhlükəsizliyinə zəmanət və iştirakına zəmanət verilməsi ilə bağlı. O öhdəlik də pozuldu. Beynəlxalq oyunların, belə desə, ədalətli oyun prinsiplərinə dair də bir hücum həyata keçirildi. Eyni zamanda bu təxribatla belə olan halda əslində Ermənistanı hansı cəza gözləməlidir? Bu sualınıza ümumiyyətlə belə cavab verə bilərik ki, ümumiyyətlə baş vermiş hadisə hər birimizi çox narahat etdi və çox üzüldü və idman sferasında və ümumiyyətlə Beynəlxalq Ağır Atletika Federasiyasının və ümumiyyətlə Avropa Ağır Atletika Federasiyasının da öz nizamnamələrində, konstitusiyalarında birbaşa maddə var ki, dördüncü maddədə göstərilir ki, ümumiyyətlə idman yarışları zamanı, idman tədbirləri zamanı dindi, siyasət, irqi məsələlərdə heç bir formada idmanı bu vasitələrə alət etmək olmaz. Əsas prinsipləri göstərilir və eyni zamanda da Ağır Atletika Federasiyasının etik qaydaları var, kodeksi var. Bu etik qaydalar kodeksində də birbaşa olaraq tənzimləyir və göstərir ki, orada üzv federasiyaların üzərinə həm yarışlar keçirilən zaman orada iştirakçılara qarşı təhlükəsinin təmin edilməsi məsələləri tənzimlənməlidir və eyni zamanda da həmin şəxslərə qarşı hər hansı bir təhdid, İrqi düşmənçiliyi təbliğ edən hərəkətlərin aparılması da həmin federasiyalara konkret olaraq qadağan edilir və beynəlxalq ağır atletika qaydalarının, etik qaydalarının 21-ci maddəsində birbaşa olaraq bu qaydalar tənzimlənir. Və indi hüquqi olaraq bundan sonra nə yəni Azərbaycan Ağır Atletika Federasiyası tərəfindən və dərhal müraciət olunmalıdır. Avropa Ağır Atletika Federasiyasının intizam komissiyası var və bu tip məsələləri araşdırmaq hüququ birbaşa olaraq nizamnamə ilə, konstitusiya ilə həmin quruma verilmişdir və intizam komissiyasına müraciət edilməlidir dərhal və intizam komissiyasında Ermənistan Ağır Atletika Federasiyasına qarşı intizam işi açılmalıdır və etik kodeksin qaydalarının pozulması, həm düşmənçiliyin təbliğ edilməsi, həm təhlükəsizliyin edilməsi və eyni zamanda ən əsas prinsip olan idmanda ədalətli oyun prinsipinə ciddi şəkildə pozulmasını biz şahid olmuşuq və bu bir neçə maddənin pozulması həyata keçirilir və bu olan halda Ermənistanı hansı cəzalar gözləyə bilər? Həmin
İntizam Komissiyasının və Avropa Aqrafizika Federasiyasının konstitusiyasını birbaşa göstərir ki, bu hallar açıq şəkildə edilərsə və sübut olunarsa, həmin federasiyaları cərimə cəzası gözləyir, rəsmi şəkildə üzr istəmə və eyni zamanda ən ağır cəza müəyyən müddətə üzrlükdən azad edilmə və ömürlü üzrlükdən azad edilmə kimi də ciddi sanksiyalar gözləyir. Və biz hesab edirik ki, bu mərhələ artıq iş bu kontekstə keçməlidir. Çünki rəsmi bəyanatlar hissəsində dünən də rəsmi bəyanat açıqladılar, ümumi narahatçılığını bildirdilər və bir növ onlar özləri də bu məsələ ilə bağlı yarış bitdikdən sonra ciddi araşdırma aparacaqlarını bir növ qeyd etdilər və yəni hüquqi olaraq atılması addım budur. Çünki hüquqi olaraq bu məsələyə baxacağı silahətli qurum Avropa Aqrafizika Federasiyasının İntizam Komissiyasıdır. Elcan, mən bu yerdə bir sual yaranır. Dünya çempionatına bəs ev sahibliyi ilə bağlı məsələ, ev sahibliyi hüququ əllərindən alına bilərmi Ermənistanın? Çünki elə bir qorxu da yaranıb artıq Ermənistanda. Bəli, bu məsələ ilə bağlı dərhal insan işi açıldığı təqdirdə Azərbaycan tərəfi növbəti yarışın Ermənistanın alınması ilə bağlı müvəqqəti xarakterli bir qərar verilməsini də tələb edə bilər. Çünki həmin yarışda da Azərbaycanın tələb edilib. Az öncə Kənan Məzdəliyev efirimizə qoşulmuşdu və Dünya Ağır Atletika Federasiyası ilə bağlı bu məsələnin müzakirə olunduğuna dair məlumat verdi. Bəli, bütün bunlar İntizam Komissiyasındakı prosesdə sübut oluna bilsə, yerinə yetirilə bilsə, cəza tədbirlərindən biridir. Ümumiyyətlə, üzrlükdən azad olunma məsələsi var. Üzrlükdən azad olduğu təqdirdə təbii olar və onun hər hansı bir yarış keçirmək hüququ da artıq qalmayacaq. Hər hansı bir yarışı ev sahibi etmək hüququ da olmayacaq. Və sadəcə bununla bağlı ciddi mübarizə aparılmalıdır, həm siyasi olaraq, həm hüquqi olaraq ki, bu ən azından ən yaxın dövrdə olası bu tədbirin həmin Ermənistandan alınması ilə bağlı qərar verilməsinə çalışmaq lazımdır. Aydın, təşəkkür edirik Elcan bəy. Minnətdarıq efirimizə qoşularaq mövzu ətrafında, bu qədər vacib mövzu ətrafında fikirlərinizi bildirdiyiniz üçün. Biz isə indi Ermənistanın bu təxribatını bir də siyasi sferadan qiymətləndirməyə çalışacaq. Bunun üçün studiyamızın qonağı da var. Az öncə təqdim etmişdik siyasi şərhçi Xəqani Cəfərlidir studiyamızın qonağı. Xəqani bəy, sizi bir daha salamlayıram. Bu yerdə əslində bu təxribat düşünülmüş bir addımıydı. Bu, təkcə qlobal idman prinsiplərinə, ədalətli oyun prinsiplərinə deyil, elə birbaşa olaraq Azərbaycana qarşı siyasi müstəvidə də bir belə desək, təxribat xarakteri idi. Gəlin belə bir şeyi aydınlaşdıraq. Bu cür beynəlxalq platformalarda, tribunalar vasitəsilə Ermənistan nəinki idman sektorunda, hətta siyasi sferada belə nələrə hazır olmadığını və nə olduğunu sübut etdi. Təşəkkür edirəm. İlk öncə onu qeyd etmək istəyirəm ki, bu ilk və son hadisə deyil. Çünki bundan əvvəl bilirsiniz ki, Azərbaycanlı əskərin döyülməsi və onun döyülmə anının çəkilərək videosunun yayılması müşahidə edildi. Ondan öncə isə Türkiyə Milli Komandasının Ermənistanda səfərdə olarkən görüş idman yarışı zamanı orada siyasi şüarların qaldırılmasını müşahidə elədik. Bütövlükdə bunlar onu göstərir ki, Ermənistanda birincisi hakimiyyət proseslərə nəzarət edə bilmir. Faktik olaraq Ermənistan hakimiyyətinin bütün ölkədə vəziyyəti nəzarət etmədiyi aydın görsənir. Burada bir çox amillər var. Mənim qənaətimcə, İkinci Qarabağ müharibəsinin yaratdığı status quo ilə razılaşmaq istəməyən dövlətlər Ermənistanın vasitəsilə bölgədə yenidən vəziyyəti gərginləşdirməyə çalışırlar. Bilirsiniz ki, İkinci Qarabağ müharibəsinin yaratdığı yeni vəziyyət Rusiya, İran, Fransa kimi dövlətlərin maraqlarına uyğun olmadığı üçün müxtəlif vasitələrlə sülh danışıqlarını uzatmağa, sülh müqaviləsinin imzalanmasının qarşısına almağa çalışırlar. Bununla bağlı açıq aydın dəfələrlə biz fikirlər eşitmişik, dəfələrlə müxtəlif təşəbbüslərin şahidi olmuşuq. Mənim qənaətimcə Ermənistanda baş verən son 3 hadisənin bütövlükdə bir proses, bütövlükdə bir vəziyyət olaraq qiymətləndirsək, bunun arxasında dayanan məqamlar var, bunun doğulan şərtlər var. Qeyd elədiyim kimi, birinci şərt ondan ibarətdir ki, Ermənistanda çox ciddi təsirlər olan xarici güclər
bu və ya digər proseslər vasitəsilə, bu və ya digər hadisələr vasitəsilə sülh danışıqlarını ləngitməyə, mümkün olsa pozmağa çalışırlar. İkincisi isə mənim qənaətimcə Ermənistan hakimiyyətinin özü vəziyyətə nəzarət edə bilmir və Ermənistanda belə deyək ki, bir neçə güc mərkəzi mövcuddur və şübhəsiz ki, belə deyək ki, bu proseslərin siyasi hakimiyyətinin, Ermənistan hökumətinin iradəsindən kənarda baş verdiyini düşünürəm. Hesab edirəm ki, sadəcə olaraq Nikol Paşinyan hökuməti bütövlükdə Ermənistanda vəziyyətə nəzarət edə bilmir. Ermənistanda 5-ci, 6-cı kolonlar ki mövcuddur. Onlar vəziyyətə çox ciddi təsir etməyə çalışdılar. Çünki Ermənistanda... Yəni, düşünürsünüz ki, bu son təxribat, məsələn, bayrağın yandırılması, çünki beynəlxalq hüquqa zid bir şeydir. Bu, Paşinyan administrasiyası deyil, digər kolonların təxribatıdır. Mən o gün düşünürəm, çünki bilirsiniz, Ermənistanda hakimiyyətə uduzmuş qüvvələr, revanş götürmək istəyən qüvvələr üçün Ermənistanda anti-Azərbaycan əhval-ruhiyyəsi nə qədər çox olsa, onların dəstəkləri o qədər çox olur. Çünki onlar bir qayda olaraq revanşist şüarlar üzərindən səs topalayırlar. Bunu ötən seçkilərdə göstərdi, indi qarşıdan yeni seçkilərdə gəlir və ona görə də heç şübhəsiz ki, həmin qüvvələrin əsas məqsədi Ermənistanda anti-Azərbaycan əhval-ruhiyyəsinin azalmasının qarşısını almaq, əksinə mümkün olsa onun yüksəlməsinə nail olmaqdır. Çünki onların hakimiyyətə gələ bilmək yolları əsas bundan keçir. Çünki erməni xalqına təklif edəcəkləri başqa məsələ yoxdur. Belə deyək ki, əgər Nikol Paşinyan islahatlar və digər şeylər vəd edirsə, bütövlükdə Paşinyana qarşı olan qüvvələr, xüsusilə Rusiya yönümlü qüvvələr, əsasən Azərbaycana qarşı düşmənçilik, yeni müharibələr, Azərbaycanın güya ərazilərinin Azərbaycandan qoparılması, güya saxta Respublikanın müstəqilliyini tanıması, bu kimi şüarlarla Ermənistan cəmiyyətində özlərinə səs topalamağa çalışırlar və bilirsiniz ki, təxminən cəmiyyətin 1/4-ü də ötən seçkilərdə bu şüarları dəstəkləyib. Ancaq bu yetərli deyil. Bunun istər hökumətə qarşı keçirilən aksiyalar göstərdi ki, bu bütövlükdə cəmiyyətdə geniş dəstək qazanmır. Ona görə də cəmiyyətin belə deyək ki, körükləmək üçün, o düşmənçiliyi körükləmək üçün müxtəlif addımlar atılmalıdır. Elə etməyə çalışırlar ki, Azərbaycan da hər hansısa bir belə deyək ki, addım atsın və bununla da düşmənçiliyin aradan qalxmayacağını Ermənistan cəmiyyətinə aşılasınlar ki, biz heç zaman birgə yaşaya bilmərik, mehriban və yaxud da sülh şəraitində yaşaya bilmərik. Bu baxımdan onların əsas, mənim qənaətimcə, bu proseslərin arxasında duran əsas qüvvələr məsələn qüvvələrdir. Belə deyək ki, əsgərimizin döyülməsi ilə bağlı, əgər bu bir emosional hal idisə, bir hansısa şəxsin, hərbiçinin hisslərinə qapılıb törətməsi hadisə idisə, o zaman bu çəkilib yayılmamalı idi. Əgər bu çəkilirsə və yayılırsa, deməli, məqsədlidir. Heç şübhəsizsə, məqsəd həm Ermənistan cəmiyyətini qeyd elədiyim kimi Azərbaycan ovqatında kürükləmək, digər tərəfdən də Azərbaycanda belə deyək ki, sülh danışıqlarına Azərbaycanın bir qədər bədbin yanaşmasına nail olmaqdır. Və heç şübhəsiz ki, bu nə bizim maraqlarımıza uyğun deyil, nə də bütövlükdə erməni xalqının maraqlarına uyğun deyil. Çünki nə biz bu coğrafiyadan köçüb gedəsi deyilik, nə də ki, ermənilər bu coğrafiyadan köçüb gedəsi deyilər. Əvvəl-axır biz bu coğrafiyada yanaşı yaşamaq məcburiyyətindəyik. Avropada, Asiyada, digər coğrafiyalarda da dəfələrlə qonşu dövlətlərin müharibələri olur və sonda o qənaətə gəlir ki, biz bu coğrafiyadan köçüb getməyəcəyik, bircə belə deyək ki, yaşayışın yollarını tapmalıyıq, şərtlərini tapmalıyıq. Məsəl üçün, bu idman yarışları o bircə yaşayışın yollarını aça biləcək vasitələrdən sayılır. Ona görə də istər beynəlxalq aləmdə, istərsə də Azərbaycanda buna çox önəm verilirdi ki, bu belə deyək ki, ilk addımlar olur, yavaş-yavaş tərəflər bir-birinə alışırlar. Bayrağın görülməsi, idmançıların görülməsi, tərəflər bir-birinin yavaş-yavaş bununla alışırlar və cəmiyyət tədricən bu proses üzərindən hazırlanır. Sülh prosesinə, birgə yaşayış prosesinə hazırlanır. Amma Ermənistanda aydın görsənir ki, buna imkan vermək istəməyən qüvvələr var. Siz az öncə bir zaman Azərbaycanda baş vermiş hadisəni qeyd elədiniz. Bax, orada Azərbaycan dövlət başçısı çox müdrik bir
yanaşma sərgiləyərək həmçinin zalı sakitləşdirir, həm də çox səmimi şəkildə idmançını təbrik etməklə Azərbaycanda belə deyək ki, o anti-erməni apologiyası üzərindən cəmiyyət köklənmək istəməyənlərin də qarşısına alır. Eyni zamanda bunun yanlış olduğunun da cəmiyyətə mesajını verir. Çox yaxşı olardı ki, Ermənistanda da hökumət rəsmiləri dərhal çıxaydılar tribuniya, Azərbaycan bayrağını gətirdilər, özləri əllərində tutaydılar və belə deyək ki, bununla da o mesajı verədilər ki, Ermənistan hakimiyyəti, Ermənistan rəsmiləri bu mövqeyini bölüşmür və bunu pisləyir. Bu artıq başqa bir addım olardı. Ondan sonra heç şübhəsiz ki, Azərbaycan idmançıları da tədbirdə iştirak edərək yarışa qatıla bilərdilər. Amma Ermənistan rəhbərliyi də aydın görsənir ki, Ermənistan cəmiyyətindəki bu əfəli ruhiyyənin faktik olaraq güruğuna çevrilirlər. Buna qarşı qətiyyətli addım ata bilmirlər. Maraqlı təklif idi Xəqani bəy. Amma yəni fakt fakt olaraq qalır, heç vaxt dəyişmir. Bu düşünülmüş bir addım idi. Siz indi qeyd edirsiniz, hakimiyyət yox, başqa kolonlar tərəfindən, əlavə kolonlar tərəfindən, amma yəni dəyişməyən şey ortada olan hadisədir. Bu baş verdisə, bəs bunu necə siyasi sferada qiymətləndirməlidirlər? Yəni, hansı formada, məsələn, Ədalət Məhkəməsinə məsələ çıxarıla bilərmi? Çünki bu adi bir idman hadisəsi deyil, bayraq yandırılıb, milli atribut yandırılıb və dolayısıyla bu məsələ ilə bağlı beynəlxalq hüquq platformalarında da müddəalar yer alıb. Bu müddəaların çox qəti şəkildə, çox köbutcasına pozulması deməkdir. Belə olan halda, yəni, beynəlxalq Ədalət Məhkəməsi sferasında nə etmək olar bəs? Mənim qənaətimcə Azərbaycan həmişə yürütdüyü siyasəti bundan da sonra yürütməlidir. Onun mahiyyəti nədən ibarətdir? Biz haqlı tərəf olduğumuz üçün beynəlxalq qanunvericiliyi tutmuş, istər digər idman sahəsi ilə bağlı qanunvericilik, bütün prinsiplər nəzərdə tutulanda Azərbaycan haqlı tərəfdir. Azərbaycan haqlı tərəf olduğu üçün daimə yürütdüyü siyasəti yürütməli və belə deyək ki, beynəlxalq hüquqdan, beynəlxalq münasibətlərdən çıxış edərək Ermənistanın bütövlükdə cəmiyyət olaraq, bir toplum olaraq sülh prosesinə hazır olmadan birinci masaya yatırmalıdır ki, Ermənistan bizim bütün təşəbbüslərimizə, cəhətlərimizə baxmayaraq, faktik olaraq bir toplum olaraq sülh prosesinə hazır deyil. Digər tərəfdən Ermənistan hakimiyyətinin prosesə nəzarət etmədiyi qabardılmalıdır. Üçüncüsü isə heç şübhəsiz ki, hüquq müstəvisində bunun mübarizəsi aparılmalıdır. Çünki istənilən bir addımın, istənilən bir hadisənin hüquqi qiymətləndirilməsi olmalıdır. Əgər bir hadisə baş verirsə, hökmən buna hüquqi qiymət verilməlidir. Və bilirsiniz ki, istər Olimpiya, Beynəlxalq Olimpiya Komitəsinin, istərsə də ayrı-ayrı federasiyaların hər birisinin nizamlanmasında idmanın siyasiləşdirilməməsi əsas xətt olaraq göstərilir. İdman oyunlarından, idman tədbirlərindən siyasi məqsədlər üçün istifadə edilməsi qəbul edilməzdir. Bu baxımdan Ermənistanın bütün həmin platformalarda qınanmasına və Ermənistana qarşı müəyyən sanksiyaların tətbiq olunmasına nail olmaq lazımdır. Belə deyək ki, Ermənistanda ən aşağısı belə deyək ki, bir il müddətinə və yaxud iki il müddətinə yarışların keçirilməməsi ilə bağlı müəyyən təşəbbüslərindən çıxış etmək olar və buna nail olmaq olar və bu erməni cəmiyyətinə bir dərs olar ki, bunun sonu yoxdur. Əgər Ermənistan bundan sonra da belə edəcəksə, belə deyək ki, beynəlxalq yarışlardan da, tədbirlərdən də təzrid olunacaqsa, bu bütövlükdə Ermənistanın təzrid olunmasına gətirib çıxarır və erməni cəmiyyəti tədricən ağlının başına yığmalıdır ki, bu kimi hərəkətlərin heç bir, belə deyək ki, Azərbaycana hər hansısa bir təsiri yoxdur. Bunun bütün mənfi təsiri Ermənistanın özünə dəyir. Bunu Ermənistan cəmiyyəti anlamalıdır ki, istər bir əsgərin döyülməsi, istər bayrağın yandırılması, bütün bunlar sahədəki, yəni meydandakı vəziyyəti dəyişmir. Döyüş meydanındakı vəziyyəti dəyişmir. İkinci Qarabağ müharibəsindən sonra yaranmış vəziyyəti dəyişmir. Erməni cəmiyyəti bunu anlamalıdır. Amma təəssüf ki, mən erməni mətbuatını çox izləyirəm. Sanki Ermənistanda müəyyən kəsim, belə deyək ki, erməni cəmiyyətinin aparıcı kəsimi, ziyalısı, yazısı, ictimai liderləri, ekspertləri, politologları, siyasətçilər. Sanki erməni xalqının yeni bir
faciye sürüklemekte maraqlıdırlar. Saxta-saxta heç bir əsas olmayan fikirlərlə nə zamansa revanş ala biləcəklərini cəmiyyətə sırılırlar. Hətta bəzən elə gülünsü vəziyyət yaranır ki, məsəl üçün Amerika Birleşmiş Ştatlarında bir bank çökür, bir bank iflas olur. Bunu erməni cəmiyyətinə təqdim edirlər ki, biz Amerika çökəndən sonra Rusiya güclənəcək və biz yenidən revanş ala bilərik. Və yaxud da ki, Hindistan bölgədə biraz fəallaşır, dərhal buna istinad edirlər ki, Hindistan fəallaşır və biz bundan istifadə edərək revanş ala bilərik. Belə çox hallar olur. Azərbaycan-İran münasibətlərində gərginlik yaranır, dərhal Ermənistan cəmiyyətinə mesaj verirlər ki, İran kimi bir güclü dövlət Azərbaycanla düşmən vəziyyətindədir və biz bundan yararlanaraq hərb meydanında revanş ala bilərik. Yəni, imkan vermirlər ki, cəmiyyətin ağlı başına gəlsin, cəmiyyət sakit düşünə bilsin. Daima cəmiyyətə hansısa məqamların yaranacağı və ondan çıxış edərək revanş ala biləcəklərinin mesajlarını verirlər. Aydın'a təşəkkür edirik, Xəqayim bəy. Minnətdarıq. Efirimizə qonaq gələrək bu qədər vacib gündəm mövzusu olan məsələ ilə bağlı fikirlərinizi bildirdiyiniz üçün, bəli, biz məsələ ilə bağlı o baxımdan ki, Ermənistanın beynəlxalq idman platformalarında həyata keçirdiyi təxribat ətrafında biz geniş olaraq müzakirə aparmağa çalışdıq. Ümid edirik suallarınıza cavab verə bilmişik müəyyən qədər. Biz sizinlə bu saat olan buraxılışımızda sağollaşırıq, amma günün müxtəlif saatlarında yenidən görüşürüz. Görüşəcəyik, hələlik.